Çox ağır. Sizi də qanınıza belədir. Onu öldürmək istəyirəm. Qabıl danış. Kalk ayağa gelin. Başda seçilmiş həbs qətimkan tədbiri hökm qanunu göstərməyə 2023-cü il dekabrın 27-sinə keçən gecə 17-ci polis şöbəsindən Nərimanov rayon prokurorluğuna 1990-cı il təvəllüdlü Etibar Əliyevin kliniki tibbi mərkəzə aparılarkən yolda ölməsi barədə məlumat daxil olub. Həmin gün cinayəti törədən 1975-ci il təvəllüdlü Elşən Nəbiyev saxlanılıb. Məlum olub ki, hadisə tərəflər arasında əvvəlki ədavətə görə baş verib. Ağır söyüşlərə dözməyən Nəbiyev tanışına bıçaqla bir dəfə zərbə endirib. 27 dekabr 2023-cü il tarixli baxış keçirməsi protokolundan görünüb ki, hadisə Mirzə Uluqbey küçəsi 125 ünvanında baş verib. Kliniki tibbi mərkəzə yollanan polis əməkdaşlarına 1990-cı il təvəllüdlü Etibar Əliyevin ölməsi məlum olub. Orada cinayəti törədən 1975-ci il təvəllüdlü Elşən Nəbiyev saxlanılıb. Onun tanışı Vüsalə Həsənova könüllü əməkdaşlara hadisə yerindən götürdüyü bıçağı təqdim edib. Nərimanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Etibar Əliyevin ölümünə qarın boşluğundan nüfuz edərək daxili orqanların zədələnməsi nəticəsində baş vermiş kəskin qan itirməsi səbəb olub. Qanında 0,9% qatılığında etil spirti aşkar edilib. İstintaqla müəyyən edilib ki, dekabrın 27-si gecə saat 2 radələrində icarə əsasında işlətdiyi kafedə Elşən Nəbiyev tanışı Vüsalə Həsənova ilə yeyib içərkən başqa masa arxasında əyləşən Etibar Əliyev ona əvvəllər aralarında olmuş narazılığı xatırladıb. Etibar Əliyev ünvanına ağır söyüşlər işlətdiyi üçün aralarında mübahisə yaranıb. Kafedən çıxaraq yaxınlıqda yerləşən avtomobil yuma məntəqəsinin qarşısına gəliblər. Orada Etibar Əliyevin üzərindəki məişət təyinatlı bıçağı əlindən alaraq onun qarın nahiyəsinə bir dəfə zərbə vurub. Bu hərəkəti ilə Elşən Nəbiyev zərər çəkmişi qəsdən öldürüb. İş üzrə dindirilmiş Elşən Nəbiyev bildirib ki, Etibar Əliyevlə 10 il əvvəl tanış olub. Belə ki, yaşadığı Habil Mirzəyev küçəsində həmin şəxs onun qonşusu olub. Polis əməkdaşı olan Etibarın dəqiq hansı idarədə işlədiyini bilməyib, amma bir müddətdən sonra onun müəyyən problemlərə görə işdən çıxdığını eşidib. O 2 il əvvəl yaşadığı ərazidə fəaliyyəti dayanmış avtoyuma məntəqəsini icarəyə götürüb işlətmə fikrinə düşüb. Həmin məntəqəni əvvəllər Etibar işlətib. Belə ki, obyektin sahibi ilə qonşusunun arasında aylıq ödənişlə əlaqədar problem yaranıb. Görüşəndə oranın sahibi bildirib ki, Etibar həqiqətən obyekti təhvil verib və o istədiyi vaxt məntəqəni icarəyə götürə bilər. Etibarla qonşu kimi tanışlığı, həmçinin avtomobilini daim yuduzdurduğunu nəzərə alıb, ondan halallıq almaq istəyib. Bu barədə söhbət etdikdə Etibar onun sözlərinə mənfi reaksiya verib və obyekti yenidən icarəyə götürmək niyyətində olduğunu söyləyib. Kəskin şəkildə halallıq verməyəcəyini bildirib. Etibarın bu cür yanaşmasını görüb, məntəqəni götürmək niyyətindən daşınıb, konflikt yaranmasını istəməyib. Bundan sonra aralarında hər hansı mübahisə olmayıb. Bir müddətdən sonra obyekti kənar şəxs icarəyə götürüb. 2023-cü ilin sentyabr ayından Etibar müştəri kimi tez-tez onun işlətdiyi kafeyə gəlib gedib. Normal qaydada qonşu kimi salamlaşıblar. Son 4-5 gün ərzində Etibar hər axşam tək gəlib yeyib içib. Dekabrın 27-si gecə saat 1 radələrində kafenin qarşısında dayanıb siqaret çəkərkən Etibar gəlib onunla salamlaşıb və içəri daxil olub. Bundan bir neçə dəqiqə sonra yaxınlıqda fəaliyyət göstərən kafedə ofisant işləyən Vüsalə Həsənova gəlib. Vüsalə tanışlarına özünü Milana və ya Mila kimi təqdim edib. O da içəri keçib Milananın əyləşdiyi masada oturub. Ofisanta masaya yarım litrli araq gətirməsini deyib. Bir müddət yeyib içəndən sonra Vüsaliyə artıq gec olduğunu və getmələrini söyləyib. Yerindən qalxıb pivə içən Etibara yaxınlaşıb və obyekti bağlamaq istədiyini deyib. Tanışı heç bir səbəb olmadan Moykanı çermət uşaqlarından kimsə götürsə, onun arvadı və qızını deyə nalayiq ifadə işlədib. Etibarın söyüş söyməsinə təəccüblənib, çünki aralarındakı avtomobil yuma məntəqəsinin söhbəti çoxdan bağlanıb. Etibarı yola vermək üçün əlindən gələni edib. Tanışı isə onunla yanaşı yanında olan qadını da söyüb. Bundan sonra masadan qalxaraq çölə çıxıb. Xatırladığı qədər Etibar hesabı ödəməyib. Sonra Əlizamin adlı ofisanta kafeni bağlamasını tapşırıb. Mila isə özünə taksi sifariş edib. Etibarın küçədə dayanıb onu gözləməsini görüb. Başqa vaxt söhbət etməklərini bildirəndə Etibar avtoyuma məntəqəsinə tərəf getməsini təklif edib. Vüsalə ona səbirli olub Etibarı yola verməsini deyib və taksiyə əyləşib çıxıb gedib. Etibarın ünvanına ağır söyüşlər işlətdiyini görüb onu yaxasından tutub silkələyib. Hər iki əli ilə onun bıçaq olan sağ əlini tutub vurub. Belə olan vəziyyətdə bıçağın Etibarın qarın nahiyəsinə batmasını hiss edib. Artıq müqavimət göstərməyib, sanki əlləri boşalıb. Biraz hərəkət edəndən sonra Etibar üzü üstə yerə yıxılıb, gödəkçəsini çıxarıb onun başının altına qoyub. Etibarı ayıltmağa çalışıb. Vüsaliyə həmçinin qonşusu Kənan Zeynalova zəng edib, tez yanına gəlmələrini xahiş edib. Köməkləşib taksi ilə yaralını kliniki tibbi mərkəzə aparıblar. Xəstəxanaya çatanda həkimlər müayinə edib, Etibarda beyin reflekslərinin olmadığını və artıq onun öldüyünü söyləyiblər. Təxminən gecə saat 3-də ora gələn 17-ci şöbənin əməkdaşlarına hadisənin necə baş verdiyini danışıb. Həmin o işlətdiyiniz kafe deyil, burayı. Siz axşam çağı Etibarı kafeyə gələn görəndə harada dayanmışdınız burada? İçəri göstərə bilərsiniz mi? Harada siz özünüz əyləşmişdiniz və Etibar əyləşmişdiniz? Siz sizə göstərin. Harada əyləşmişdiniz? Biz burada əyləşmişdik. Etibar burada əyləşmişdik. Siz öz əyləşdiyiniz yeri zəhmət göstərin. Burada əyləşmişdik. Siz o əyləşmisiniz burada, başqa kim var idi yanınızda? Masanın zəhmətimizi işarə edin. Etibar harada əyləşmişdi? Etibar. Göstərə bilərsiniz. Bu masada əyləşmişdi. Belə deyək, siz çıxana qədər aramızda hər hansı bir sözlü atışma, nəsə heç baş verməmişdi. Zəhmət olmasa burada da yenə təkrarlayarsınız da necə baş verdi, buradan çıxıb gedəndə hazırlıq necə oldu? Təxmini gecə saat 2 idi. Biz burada oturub çörək yedik. Mila xanım. Bəli. Biraz da içki içmişdik. Neyse bizim məclis qurtardı. Zaten bir başqa müştərilər də var idi. Onlar da getdiyinə görə dedim ki, biz də gedək. Etibara dedim ki, Etibar hazırlaş, biz çıxırıq da. Həmin vaxtı sizə Etibara deyəndə ki, çıxmağa hazırlaşaq. Başqa adam var idi ümumiyyətlə. Xeyr, heç Son müştərilər artıq bir müddət getmişdilər. Əməkdaşlardan və kafe işçilərindən kimsə? Zamin adında yoldaş idi, o da bilməm, burada idi, içəride idi, yəni o idi. Çünki son olaraq kafemi bağlı idi. O təhqir etməyə harada başladı? Elə burada Elə burada başladı. Siz getməyə təklif eləyəndə də, deyildən sonra. Sanki birdən-birə ona elə bir nəvi nəsə oldu, başladı mənlə böyük-böyük danışmağa. Mən dedim, ayıbdır. Çox nalayiq söyüşlər söyüdü. Keçdi, arvad uşaq sözünə. Mən dedim ki, ayıbdır, yola verdim onu. Dedim ki, gəl çıxaq da buradan. Çıxdınız? Çıxdıq heç nə. Dedim ki, dava zad olmasın da. Yola verdim də, nəysə ki, yola verdim, getdi. Burada bir davadalaş oldu, Xeyr, heç bir dava olmadı. ancaq sözdür. Ancaq söz. Bu mənə söz deyəndə, mən dedim, məsələn, dəlisən, başın qasıb, qabağındakı mənəm, sən nə danışırsan? Yəni, bu formada cavablarım var idi. O sizdən öncə çıxdı kafedən? Xeyr, bir yerdə çıxdı. Demək olar ki, bir yerdə də. Demək olar ki, bir yerdə çıxdı. Mila xanımın hərəkətləri nədən ibarətdir? O Mila qeyd etdiyiniz. Mila Bunu da söydü, bilməm onu niyə söydü, yəni, ona da təhqir edirdi. Heç nəyə Milanın heç bir aidiyyəti yox idi. Sadəcə onlar hər axşam burada bizim obyektdə çörək yeyirlər. Ha, buranın əməkdaşı deyillər, düzdürmü? Xeyr, sadəcə hər gün işdən sonra bizdə gecə yeyirlər. Dayandıq, burada dayandıq, yoxsa bunu çöldə durduq. Mən dedim ki, ayıqda get, çıx get. Çıx get, sonra danışarıq. Çıx Çıxdı getdi. Yəni normal Hansı olaraq istiqamətdə getdi? belə getdi. Siz Nilanə siz bəs? Mən də kafeni yoldaşa xahiş edim ki, kafeni bağla. Kafeni kimi bağladı. Əlzami. Əlzami bağladı kafeni. Biz Mila ilə belə getdik. İçəridən bağladınız da? İçəridə. Çünki Milan taksi orada gözləyirdi. Mən də zaten evimə belə getdim. Hə, o O istiqamətdə. istiqamətdən getdim. Mila getdi o taksilə, mən də döndüm, gördüm ki, Həmin istiqamətdə bir dənə gedək, o həmin yeri göstərə bilərsiniz. Bu bahisə məsələsi predmeti olan mövqe hansıdır bu? Bu mövqelərdə, bu mövqedə də nə baş verir? Baş verənləri danışacağam məsələn. Mən yenə də yaxınlaşanda başladı ağır əksiz söyüşlər, hədsiz, çox pis söyüşlər, heç amma adlarını demək istəmirəm. Mən əlimdə burada bıçağı gördüm. Bıçağı gördüm, heç nə, əlimi buraxdım, bıçağı tutdum. Təbii ki, hamımıza bizim də fikri bıçaq deyil. Mən əlimdə göstərə bilərsiniz həmin hərəkəti hansı formada tutmuşdunuz? Yəni, birisini tutmuşdum. Təbii ki, əlimdən almaq istədim bıçağı. Bir də hiss elədim ki, buna bıçaq dəydi. Bunu hiss elədim mən. Hiss necə hiss edə bildiniz? Sadəcə hiss oldu, daha hiss elədim, dəydi. O da həmin Səs çıxdı anda. yəni o vaxtda. Bilmirəm də, mən onu həmin vaxt sizə deyə bilmirəm ki, nə baş verdi, amma hiss elədim ki, ona bıçaq dəyib. Dəyib, o da sakit durdu, mən də. Eyni vaxtda da dayandıq sakit. Mən baxdım ki, maykasında bir deşik var. Bir qarnını da belə qaldırdı, o da qaldırdı, mən də qaldırdım. Baxdım ki, qan yoxdur. Qan çıxmır. Dedim, ha, bıçaq sənə dəydi, dedi ki, Bıçaq nə oldu həmin anda? bıçaq artıq mənim əlimdə 60 nəfər. O istiqamətdə Mən yavaş-yavaş bu belə getdi. Göstər Qara zəhmət maşın olmasa durdu, həmin o təxminən yeri. ora qədər getdi. Burada durdu, burada çöktü. Bir dəqiqədən sonra çöktü bu. Çöktü, bilmirəm, kömək elədim, qalxdı, özü qalxdı. Birinci yıxıldığı yerlə ikinci yıxıldığı yeri eyni yer oldu, yoxsa birinci harda yıxıldı, ikinci harda O yıxıldı? ikincisi bu trotuarın zadının arasına yıxılmışdı. Sonra buradan götürdüm, kurtkamı çıxartdım, kurtkamı qoydum başının altına. Harda uzanmışdı? Deyir burada. Artıq bura Artıq ucu burada və uzandı. yıxıldığı yer oradan gətirdiniz bura. Götürdüm. Üzü üstə yıxılmışdı, yoxsa necə? Çevirdiniz. Yadımda deyil. Çünki siz mənim fikrimi ancaq onu Bilirdilər yəni sizin dayandığınız yeri hardadır. Yox, mən çağıranda demişdim ki, Moykanın yanına gəl. Həmin moyka deyiləndə bu moykalar nəzərdə tutulur da. Sizin eviniz bu harda, hansı istiqamətdə durur? Buradan aşağıda. Neçə dəqiqə təxminən burada piyada yol var? 78. Bəs Etibar Əliyevin? Onda da yəqin ki, 5-6. Yəni yaxındır da ərazi. Yəni küçələrimiz ayrıdır. Bildim, kim gəlmişdi bura həmin vaxt? Həmin vaxtda burada yıxılanda mən özümü itirdim, Milanı çağırdım. Çünki Mila təzə getmişdi buradan. Bilirdim ki, gecədir və gedim 2-3 saat belə. Mila qayıda bilər. Mila qayıtdı. Mən açığı onun bıçaq dəydiyini bilmirdim. Yəni mən fikirləşdim ki, o içkililikdəndir. Amma Yarada bəs? Yarada qan yox idi deyə. Yaradan qan çıxmadı deyə. Mən düşündüm ki, o sadəcə cızılıbdır. Bıçaq dəyib amma cızılır da. Cızılıbdır. Yəni bıçaq dəydiyini bilmirəm, amma oradan qan gəlmir. Qan gəlmədiyinə görə dedim ki, yəqin daxili. Mən də soruşdum ki, bıçaq sənə dəydi, dedi yox. Neçə dəqiqə təxminən çəkdi sizin burada kənarda? Bax, orada o moykanın qarşısında Mən 3-5 dəqiqədə belə Hadisədən neçə dəqiqə sonra artıq demək olar ki, siz xəstəxanaya artıq yola düşdünüz? Ən uzağı 10 dəqiqə çəkməmişdi ki, biz xəstəxanaya. Onda o deyirsiniz o Kənan bildirir, Evet. gələn şəxslərdir. Onlar da bura gəlməsi tez çəkdi, Çox tez baş tez verdi. Ətrafda insanlar var idi kimsə? Heç kim Qonşulardan, yəni bu binada yaşayanlardan. Heç kim. Kimsə bir pəncərədən baxan, səs güyə çıxan. Yəni onun belə orada söyüş söyməyini Yox, yox, bilirsiniz də. ikimizdən başqa heç kim. Şahid Sahib Nəsirov ifadəsində göstərib ki, onu hadisə yerinə Kənan Zeynalov çağırıb. Mirzə Uluqbey küçəsinə çatanda Etibar Əliyevin yerə yıxılıb hərəkətsiz vəziyyətdə qaldığını görüb. Etibarı Elşən və Kənanla birlikdə qaldırıb maşına yerləşdiriblər. Hadisə yerindən götürdüyü bıçağı avtomobilinə qoymasını Vüsalə Həsənova ona sonradan deyib. Başı yaralanan şəxsə qarışdığı üçün bu haqda məlumatı olmayıb. Deməli, 5 iyun 1975-ci ildə Bakı şəhərində olmuş Azərbaycanlı, Azərbaycan Respublikası vətəndaşı. Övladlarımız var, azyaşlılar var içərisində, 14 yaşdan aşağı. Yox. Cinayət Prosessual Məcəlləsinin 91-ci maddəsində təqsirləndirilən şəxsin hüquqları nəzərdə tutulur. Onları mən dinləyicinin diqqətinizə çatdırmalıyam, amma eyni zamanda bildirirəm ki, çıxarış sizə rəsmi olaraq göndərilir. Almısınız çıxarışı. Ərazi sübutlar orada, heç bir sübutlar orada öz əksini tapmamışdır. Qanuna görə hesab edirik ki, 120.1-ci maddə, 120.1-ci maddə əgər bu təsdiq olunmursa, sübutdan qiymətləndirmə qərarında itham aktları təsdiq olunmursa və orada müstəntiqin gəldiyi nəticələrə, yəni ki, heç bir əsasa bağlanmadığına görə onun həbs qəti imkan tədbiri ev tutaqlığından əvəz edilə bilər. Əlavə olaraq bildirmək istəyirəm ki, Elşən Nəbiyev hadisədən qabaq da onun əməlləri, yəni ki, ona sübut edir ki, bu həmin şəxs heç hadisə baş verən andan son ana dək mərhumun yanında olmuş, ona kömək etmiş və bütün nə lazımdırsa o hərəkətləri etmişdir. Yəni, onun əməllərində hər hansı bir qəsd biz görmürük. Bu mümkündür. Bu mümkün. Hesab edirəm ki, qəti təmin olur. Etiraz edir. Hüquqi varis yəqin elə fikirləşirlər. Hə? Bəli, buyurun. Hə. Bəli, siz elə fikirləşirsiniz. Bu yoldaş vəkil orada olub ki, deyir orada. Vəkilin borcu, vəkilin funksiyası onu müdafiə etməkdir. Vəkilin borcu. Bir dəqiqə, bir dəqiqə. Vəkilin funksiyası onu müdafiə etməkdir. O Siz müdafiə öz etmək, mövqeyinizdə, yalan danışmaq. siz bir dəqiqə vəsatəti təmin olunmasına bağlı fikriniz, təmin olunmasında, hə? Olunmasın, bəli. Olunmasın, əyləşin. Təqsirləndirən şəxs vəsatət təmin olunsun, olunsun. Hesab edirəm ki, bugün təqsirləndirən şəxsin əməlində daha ağır cinayətin əlamətləri vardır və indiki mərhələdə hazırki cinayət işinin baxılmasına xitam verilməsini və təqsirləndirən şəxsin əməlində daha ağır cinayətin əlamətləri mövcud olduğu müəyyən edildiyindən cinayət işinin baxılmasına xitam verilməsi və təqsirləndirən şəxsə başqa ittihamın irəli sürülməsi məsələsinə baxılması üçün işin ibtidai araşdırma və prosessual rəhbərliyi həyata keçirən prokurora qaytarılması barədə qərar çıxarılmasını xahiş edirəm. Niyə? Çünki iş materialları ilə müəyyən edilmişdir ki, təqsirləndirən şəxs heç bir əsaslı səbəb olmadan xuliqanlıq niyyəti ilə, yəni zərər çəkmiş şəxsin həyatı vacib əhəmiyyət daşıyan orqanına xəsarət yetirməklə onu həyatdan heç bir əsaslı səbəb olmadan məhrum etmişdir. Deyir ki, işi geri qaytarınca daha ağır baxımlar. Mən tutar adamam, nə məsləhət tanıyım. Yəni, məhkəmənin müraciətinə bıraxırsınız. Yaxşı, məhkəmə bu işlər qərarına gedir, qərar qəbul edilməsi başqa. Məhkəmə iclasında Elşən Nəbiyev elan edilmiş ittiham üzrə özünü təqsirli bilməyib, ifadə verməkdən imtina edib və ümumiyyətlə Etibar Əliyevi öldürmədiyini bildirib. Zərər çəkmiş şəxsin hüquqi varisi Yusif Əliyev ifadəsində göstərib ki, dekabrın 27-si səhər saat 5 radələrində ona oğlu Etibarın kliniki tibbi mərkəzdə öldüyünü xəbər veriblər. Hadisə barədə ətraflı məlumatı yoxdur. O məhkəmədən təqsirləndirilən şəxsə ən ağır cəza verilməsini xahiş edib. Məhkəmə hesab edib ki, Elşən Nəbiyevin Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə nəzərdə tutulmuş cinayət əməlinin törətməsi tam sübuta yetirilib. Ona həmin maddənin sanksiyası həddində qanunla müəyyən edilmiş qaydada cəza təyin edilməlidir. 2025-ci il iyulun 1-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Elşən Nəbiyev 11 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. 2022-ci il iyunun 3-də Cəlilabad rayon polis şöbəsinə könüllü gələn Tərlan Abdullayev Bakı şəhərində arvadına bıçaqla xəsarətlər yetirdiyini bildirib. Həmin gün o Nəsimi rayon polis idarəsinin əməkdaşlarına təhvil verilib. Məlum olub ki, hadisə inzibati ərazidə fəaliyyət göstərən otellərdən birində baş verib. Yaralanan qadın kliniki tibbi mərkəzə yerləşdirilərək həyatı xilas edilib. 2022-ci il iyunun 3-də keçirilmiş baxış protokoluna əsasən hadisə Lev Tolstoy küçəsi 153 ünvanında yerləşən oteldə baş verib. 5 nömrəli otaqda döşəmədə və divarda qan ləkələri, tibbi əlcək, qana bulaşmış paltarlar və açılmış vəziyyətdə ov bıçağı aşkar edilib. Cəlilabad rayon polis şöbəsinə təslim olan 1992-ci il təvəllüdlü Tərlan Abdullayev 22-ci polis şöbəsinin əməkdaşlarına təhvil verilib. Kliniki tibbi mərkəzdə əməliyyat olunan 1996-cı il təvəllüdlü Rüqəyyə Abdullayevanın həyatı xilas olunub. Nəsimi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29-120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. Cinayət Məcəlləsinin 134-cü öldürmə ilə hədələmə və 149-cu zorlama maddələri ittihamdan xaric edilib. İstintaqla müəyyən edilib ki, Rüqəyyə Abdullayeva əri Tərlan Abdullayevin əsassız qısqanclıqla əlaqədar yaranmış mübahisələrindən bezib, iki azyaşlı uşağı ilə birlikdə Cəlilabad rayonundan Bakı şəhərinə gəlib. 2022-ci il iyunun 2-sində WhatsApp mobil tətbiqi ilə görüntülü danışarkən yoldaşına otellərin birində görüşmək istədiyini və yalandan bundan sonra onunla boşanacağını deyib. Ayın 3-ü saat 16-da Neftçilər prospekti 42 ünvanında yerləşən ticarət mərkəzinin qarşısında görüşüblər. Oradan taksi ilə Tolstoy küçəsi 153 ünvanında fəaliyyət göstərən otelə yollanıblar. Aralarında yaranmış mübahisə zamanı saat 18:20-də Rüqəyyə Abdullayeva paltarlarını götürüb giriş qapısına doğru gedib, yaxınlaşıb sol əli ilə ağzını tutub onu geriyə çəkib və şalvarının arxa cibindən bıçağı çıxarıb, döş qəfəsinə, boynuna və kürəyinə çoxsaylı zərbələr endirib. Qadının aktiv müqavimət göstərib qışqırmasına görə bıçağı otağın döşəməsinə atıb hadisə yerindən qaçıb. Zərər çəkmişin həyatı kliniki tibbi mərkəzdə xilas edildiyindən Tərlan Abdullayev qəsdən öldürməyə yönəlmiş cinayət əməlini iradəsindən asılı olmayan səbəblərdən başa çatdıra bilməyib. İş üzrə dindirilmiş Tərlan Abdullayev bildirib ki, Rüqəyyə Abdullayeva ilə 2014-cü ildə evlənib, nigahdan iki övladı var. 2022-ci ilin aprel ayından Abşeron rayonunun Güzdey qəsəbəsində yerləşən daş karxanasında fəhlə işləyib. Aprelin 4-ündə arvadı ilə telefonla danışarkən mübahisə ediblər. Növbəti gün əmisi oğlu Alim Abdullayev ona zəng edərək Rüqəyyənin uşaqlarını götürüb evdən getdiyini xəbər verib. Buna görə işdən icazə alaraq rayona yollanıb. Yoldaşının özbaşına evdən çıxması ilə əlaqədar Cəlilabad rayon polis şöbəsinə ərizə ilə müraciət edib. May ayında arvadının əmisi Elnur Hüseynov ona zəng edib, Rüqəyyə ilə barışmaq istəyib istəmədiyini soruşub. O müsbət cavab verib. Bundan bir neçə dəqiqə sonra yoldaşı ona mesaj yazıb. Söhbət əsnasında qadının övladlarını vaxtaşırı görməsinə etiraz etmədiyini bildirib. İyunun 3-ündə arvadı ilə görüşərək otelə gediblər. Qeydiyyatdan keçib 25 manat ödəməklə 2 saatlıq otaq götürüb. Nömrədə cinsi əlaqədə olublar. O ailələrini bərpa etmək istədiyini bildirsə də, Rüqəyyə münasibətlərini davam etdirmək istəmədiyini söyləyib. Aralarında yaranmış mübahisə zamanı arvadı onu söyərək üzünə sillə vurub. Arxadan Rüqəyyənin ağzından tutub onu hamam otağına salıb. Şalvarını arxa sağ cibindən bıçağı çıxarıb birinci zərbəni kürəyindən vurub. Sonrakı zərbələri hansı nahiyələrinə vurduğunu xatırlamır. Rüqəyyə çöldə olan insanları köməyə çağırdığından bıçağı yerə ataraq nömrədən çıxıb qaçıb. Qardaşı Nurlana zəng edərək arvadını bıçaqladığını deyib. Saat 22 radələrində Cəlilabad rayonuna çataraq polis şöbəsinə gedib. Növbətçiyə Bakıda cinayət törətməsi barədə məlumat verib. Zərər çəkmiş Rüqəyyə Abdullayeva ifadəsində göstərib ki, əri Tərlan çox qısqanc olub. Aprel ayının 4-ündə telefonla danışanda ona artıq yorulduğunu və ayrılmaq istədiyini söyləyib. Cavab olaraq Tərlan onu və uşaqları öldürməklə hədələyib. İyunun 3-ündə oteldə yoldaşı yalvarışlarına məhəl qoymayaraq ona bıçaqla zərbələr vurub. Boğazını kəsmək istəyərkən ağzını tutduğu sağ əli boşa çıxdığından onun qışqırıq səsini otelin işçiləri eşidiblər. Qeydiyyatçı qız içəri girəndə ondan dərhal təcili yardım çağırmasını xahiş edib. Həmin xanım başqa otaqdan dəsmal gətirib onun kürəyini bağlayıb. Kliniki tibbi mərkəzə çatdırılaraq əməliyyat olunub. Məhkəmə iclasında Tərlan Abdullayev ittiham üzrə özünü qismən təqsirli bilib. Zərər çəkmiş təqsirləndirilən şəxslə barışdığını bildirərək məhkəmədən ona yüngül cəza verilməsini xahiş edib. Məhkəmə qənaətə gəlib ki, istintaq orqanı tərəfindən Abdullayevin əməlinin Cinayət Məcəlləsinin 29.120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürməyə cəhd maddəsi ilə tövsif olunması yanlışdır. Məhkəmə onun əməlinin Cinayət Məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd və 228.4-cü qanunsuz olaraq ov silahını əldə etmə, satma və ya gəzdirmə maddələrinə tövsif olunmasını, bununla da onun təqsirliliyini tam sübuta yetirilmiş hesab edib. 2022-ci il noyabrın 14-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəzaçəkmə müəssisəsində çəkməklə Tərlan Abdullayev 8 il müddətinə azadlıqdan məhrum olunub. Hökm qanunu.